Nikol Pashinyan Ermənistandan növbədən kənar parlament seçkilərinə hazırlaşır. Bu barədə Ermənistan mediasında məlumat yayılıb. Baş nazirin ölkədə hökumət dairələrində, parlamentdə xüsusilə də rus könüllü şəxsləri vəzifədən kənarlashdırmaq istədiyi, özünə sadiq hesab etdiyi insanları həmin vəzifələrə təyin etməyə çalıştığı qeyd olunur. Seçkilər zamanı Ermənistanın ikinci prezidenti Robert Köçəryanın şəxsən yaxud da komandasının iştirak edə biləcəyinə dair iddialar yayılıb. Onun hazırki proseslərlə bağlı mövqeyinin dəqiq bilinmədiyi, lakin Paşinyan hökumətinə qalib gələ biləcək yeganə müxalifət nümayəndəsi olduğu qeyd edilir. Erməni siyasətçilər ölkənin təhlükə altında olduğunu, hazırki hakimiyyətin Köçəryan və dəstəkcilərindən ehtiyat etdiyini deyirlər. Qeyd edə ki, Robert Köçəryanın oğlu Levon Köçəryan hazırda Ermənistan parlamentinin müxalifətçi deputatlarından biridir.